Mən şərtsiz Nədim Elxanlı, mənim kərimaz Mustafa Zadə matçı bacardığımız qədər qüsursuz şəkildə sizə çatdırmağa çalışacağıq dəyərli futbol əvəzkarları. Latif, sənin də gördüyün kimi artıq azarkeşlər arasında mübarizə başlayıb və gözləyək komandalar da mübarizəyə başlasın artıq. Bəli, bəli, Çempionlar Ligasının möhtəşəm milli səsləni. Bu həyəcanlı qarşılaşmanı izləyən hər bir futbol azarkeşinə xoş istirahatlar arzulayıram. Bəli, efir rejissorumuz Elmin hər iki komandanın ilk 11-liyini ekranlarımıza gətirir. Və maç başladı. Hüseynov. Almeyda. Icardi. Leandro Andrade. Hüseynov. Hüseynov. Zərbə. Mərkəz oynadı. Qapı qarşısında təhlükə uzaqlaşdırıldı. Qapı qarşısında yaranmış təhlükə uzaqlaşdırıldı və əks hücum ola bilər indi. Dombele. Pas istirdi və indi qəbul etdi. Bədavi Hüseynov. Ötürmənin keçməsinə imkan vermədi rəqib komanda. Qapıya doğru zərbə. Son anda müdaxilə etməyə bacardılar hücuma və nəticəsiz qaldı səyləri. Almeyda. Benzia. Ziyek. Önə bir ötürmə rəqib müdafiəçi üçün təhlükə yarada bilər. Bədavi Hüseynov. Topla irəliyir. Gaspar Panadero. Almeyda. Marko Jankovic. Çox çətin bir pas oldu uzaq nöqtəyə. Zaha. Marko Jankovic. Almeyda. Hüseynov. Hüseynov. Marko Jankovic. Sergio. Bedavi Hüseynov. Maxim Medvedev. Gaspar Panadero. Zubir. Merkez bu arada. Top kapçının elcelerinde. Hücum.
Hücum xəttinə doğru göndərdə türməni. Benzia. Önə doğru. Cinaha doğru mükəmməl bir ötürmə. Gaspar Panadero. Axsamadı da mükəmməl şəkildə irəlilədi. Bakan bu. Ben artık 30. dəqiqə oynalını. Hücumu digər cinaha yönətdi. Marko Jankovic. Benzia. Ötürmənin qarşısını aldı və yeni bir hücum yarana bilər. Hüseynov. Biz burada qayda pozunusu kimi gördüyü vəziyyəti, lakin hakim tam tərsini fikirləşdi. Zubir. Cərimə meydançasında oynadı. Mükəmməl bir ötürmə, lakin bir o qədər də bərbad bir zərbə. Ön xəttə doğru uzun bir ötürmə. Həqiqətən mükəmməl bir ara ötürməsindən istifadə etdi. Zərbə və gol! Bəli, qapıçı çox əziyyət çəkdi. Həqiqətən də çox əziyyət çəkdi. Lakin topun qapıdan keçməsinin qarşısını ala bilmədi və baxımlı bir gol izlədi. İlk toxunuşla maç yenidən başlayır və hesab 1-0. Həqiqətən də mükəmməl ötürmələr izləyirik. Gün zərbəsinə yaxın bir nöqtədən out atışı ilə top meydana daxil ediləcək. Boş sahaya doğru gönderdi türməni. Top kapçının əlcəklərində. Leandro Andrade. Cərmə mənəcəsində baxır. Cərmə mənəcəsində nəzər saldı. Zərbə! Kapçı heç bir əziyyət çəkmədən hücumun qarşısını alır. Əslində hücum... Və maçın baş hakimi ilk hissəni başa çatdırır. Bəli, görüşün ilk hissəsi başa çatır. Komandalar arasında hesab fərqi bir topa bərabərdir. Az sonra sizinlə bərabər olacaq ikinci hissədə. Qarşılaşmanın ikinci hissəsinə start verilir. Hər iki komandaya uğurlar. Marko Jankovic. Zubir. Leandro Andrade. Almeida. Marko Jankovic. Komanda yoldaşlarından dəstək gözləyir. Fantastik bir save qapçıdan. Müdafiəçilər cərimə meydançasında qarışqa kimi çalışdı və hücumun qarşısını aldı. Aradan bir ötürmə düşüncəsi. Bəli, cərimə meydançasına doğru ötürməni müdafiəçilər uzaqlaşdırmağı bacardı və ikinci zərbə işarə olunur. Cərimə meydançasında oynadı. Qapını düşündü, lakin nəticə göz qabağındadır.
Bakan bu. Yan hatta kimi bayrağını kaldırmadı ve tehlike devam etti. Merkez bu arada. Son anda topçu komandosuna Real goldan klas etti. Zaha. Ve indi Germanitos'un oynamak olan. Son anda müdafiye hücumun karşılanmağı başardı ve kimsen serpe. Merkez bu arada. Belki zərbəsi sonrası heç bir futbolçu topa toxuna bilmədi. Leandro Andrade. Ətrafına baxın. Mükəmməl bir ötürmə. Zərbəsi komandanın aktivinə qol yazdırmadı. Gaspar Panadero. Zubir. Əksizim şans yarana bilər. Bakan bu. Christian. Dombele. Ziyek. Bakan bu. Almeida. Pasın lazım olan nöqtəyə çatmasına imkan vermədilər. Zaha. Ötürməni qəbul etdi. Gaspar Panadero. Zubir. Top lazım olan nöqtəyə çatmadı və buna rəqib mane oldu. Zaha. Ziyek. Mükemmel ötürmeler. Gol vurmak için ideal bir vəziyyət. Hücumları daha sıx şekilde təşkil etmeye başlayıblar. İkinci golün xəbərçisidir bu hücumlar. Ve bu gedişatla az sonra gol izləyə bilərik. Almeida. Maçda artık son 15 dəqiqə oynanacak. Ziyek. Ön xətlə oynadı. Bakan bu. Dombele. Leandro Andrade. Ötürmenin keçmesine imkan vermedi rəqib komanda. Dombele. Sergio. Hakim epizoda daha yakın idi. Herhalde daha düzgün kararı da o verdi. Ve qayda pozisyonu qeyd aldı. Ve topu kapı karşısına gönderdi. Sona kadar mübarizə apardı ve topu rəqibindən almağı başardı. Bedavi Hüseynov. Almeida. Dombele. Hüseynov. Pasın lazım olan nöqtəyə çatmasına imkan vermədilər. Hüseynov. Leandro Andrade. Qapıya doğru fantastik bir zərbə. Zərbəsi qapıçını, qapını da görmədi. Maçın sonuna 5 dəqiqə qaldı və hesab arasındakı fərq minimo bərabərdi. Hücum davam edir.
Top yan xəttdən ona daxil ediləcək. Baş məhçi daha bir vəzifədən istifadə edir və daha bir silahını meydana daxil edir. Düz ayağa qısa ötürmələrlə hücuma hazırlaşırlar. Ötürmə etmək üçün komanda yollaşını axtarır. Benzia Zubir Ziyek Ve bəli görüşün başa kimi maçdan son fitini səsləndirir, final fitini səsləndirir və izlədiyimiz mükəmməl mübarizəyə son verilir.